Ruslan'a bak. Kişi hayran kaldı. Ne deyip sana? Dedi damında ağırlar. Ne dağısı yazdı sana? Dedi bərəkət duası. Bəs bərəkət duası yazıbsa da o duanı cibindən çıxat görür. Yaxşı, bu duanı çıxardıq da cibində bərəkət. Kaşlığında nə qədər pulun var? Aç görüm. Sənin bərəkətin hana? Axı, sən dua yazdırmasan. Bu sənin bərəkətindir. Bu dua sənin bərəkətindir. Bərəkəti verən Allah Taaladır. Bu nə gəzdirirsə boş yerə. Bu nə yazılıbdır, nə dilindədir? Gürcü dilindədir, yoxsa şəkillərdir bu çəkilibdir. Bu ruzun verən Allah Taaladır. Sən bağlısan, ruzu qismət. Sənin yaxının, səni saxlayan, qaydına qalan 2 il yarım olar yaxın, anan rəhmətə gedibdir. Göy rəngində bu rəngli, qapısı olan hansı evdir, köhnə ev olubdur. Həmin evdə, çöldən içəri girəndə sağ tərəfdə, evdən çölə çıxanda sol tərəfdə zəncirvari tilsim var. O sənin ananın həyatına son qoyubdur. O dua tilsim yenə sizin ailədə səni də tutubdur. Sənin həyatında da təsir göstərir, atana da təsir göstərir. Ailə qurumusan, birinci həyatı niyə boşa çıxıbdır? Dağladı, dağması tərəfdir. Anası elədir. Neçə evladın var? 2? 2. Niyə boşadın? Adı ayrılıq başqa evə çıxalıq. Birinci həyatını anası elədi, qaynanən elədi, dağıtdı, qızını götürdü, getdi. 2 uşaqla sən qaldın evdə. Bu ikinci həyatın haradadır? O da Gürcüstandan gəldi. Bəli. Yaxşı, Gürcüstandan gəldi, laf yaxşı. 4 aydır o qıza niyə göz verib, göz vermirsən, işıq vermirsən? Sənin paltarını gör, sənin atana baxır, sənin 2 evladına baxır. Bu qızla niyə dolanmırsan? İstəmirəm, da boşdan. Niyə xoş gəlmir? Sənin evinə zorla gəldi, çıxdı. Zorla evlədir. Birinciyi barışmaq istəyirsən? Birinci ilə barışmaq istəyirəm. Laf yaxşı, baxacaq. Talih qismətin hansınla olacaq, bununla da həyatını davam edəcəksən. Ya birinci, ya ikinci. Əgər birinci həyatın sənin talih qismətin boşaltsa da, ulduzun boşaltsa da, sənə kömək edəcəm. Yoluna çatacaq, birinci xanımı gətirəcəksən. Yox, ikinci olsa, ikinci ilə həyatınla barışmalısan. Allah verən qismət talihlə barışmalısan. Sən xəstə deyilsən. Səni cadı, şeytan əməli ruzi qismətini bağlayır. Sənin hardasa da onlar 28-29 yaşın. Ürəyində spazma gedir, xəstə deyilsən. Ancaq qanını, böyrəyinin bir tayında soğukluq vasfalenia var. O da dizdən aşağı ayağını tutur. Revmatizm kimi, böyrək polnusu soyuqluyubdur. Həkimə gedə bilərsən, yerdə qalan ürəyindir, başındır. Başın elə bir tutulubdur, psix kimidir. Psix kimi deyəndə yəni tutqundur. Fikrini çatdıra bilmirsən. Öz-özünə danışa-danışa yol uzunu sağa gedirsən, sola gəlirsən. Bu boyda dünya sənə darı gəlir. Niyə? Boğulursan, sinədə oturur ağırıq. Gecə yatanda da kravatdır, nədir? Sağa dönürsən, sola dönürsən. Yerləşmirsən bu dünya, öz-özünə də deyirsən, mən niyə yaşadım, nəyə yaşayırım, kimə lazımam. Öz-özünə deyinə-deyinə gedirsən, bəzən də boş yer axtarırsan ki, bir orada doyunca kövrəli bağlayarsan. Axtardığın bir də geri qaydan deyil, sənin dərdini, qəmini bilən sənin anan idi. Sən açılmalısan, şeytan əməli, cadıdan, əməldən çıxmalısan, sən də təmizlənməlisən, sürətlə qocalırsan. Atan da o qədər. Öz-özünə sözünü sirrini çatdıra bilmir, bağlıdır. Özünü qaçır mağazinə çatır, çatanda oradan putulkanı götürür, araq putulkasını, içkini götürür. Elə bil ki, bununla hər bir şey unudur. Bağlı. Yəni, bu kef üçün içmir. Evin çörək pulunu, bazarını kəsir, dərdini unutmaq üçün. Müvəqqəti 2 saat, 3 saat yaşamaq üçün.
sənin dərdin, çarən mənfi qüvvədədir. Kim sənə bu halı salıb, cadı əməl edib, həyatınla oynayıbdır, taliyyə ilə oynayıb, sizin evdə əməl çoxdur. Özünə keçsin, canına keçsin. Amin. Allah görür sənə pislik eləyəni. Yəni, sən anadan olaraq belə yaşamamışsan. Bu sən alın yazın deyil. Tale verən, tale qisməti, ruzu qisməti yə bilmirsən.